vaktiniz hoş, ay, hoş olsun. Hamınızı hoş gördük. Necəsiniz? Yaxşısınız? Siz de yaxşısınız. Çok teşekkürler size. Ay maşallah, ya, pencereler falan. Bugün elbette ki önemli bir gündür hamımız için. Artık səhər tezden yok. Dün akşamdan hamımız bilirik ki, radyomuzun, ümumiyyətlə radyomuzun 89 illiyi və televiziyamızın 59 illiyi qeyd olunur bu illəri. Maşallah. Heç əvvəllər siz belə gələ bilərdiniz. Ay, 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 çaşdım, ay, bağışlayın saçım, üzüm, giyimim, bu qədər üzüklər, bu qədər saç, belə saç düzümləri, belə modern giyimlər falan olardı. Yox, bir qayda var idi. Həmin o bir qaydanın üzərində bütün televiziya əməkdaşları, radio əməkdaşları ildən ilə, aydan aya, gündən günə, hətta saatdan saata, bax belə inkişaf mərhəlisini keçə-keçə gəldik bu azad, müstəqil qurumumuza və Azad Azərbaycan televiziyamızda mənim dünyam verilişinə, mənim dünyam verilişi. Doğrudan da 89 il və 59 il biz öz azərbaycanlı olaraq milli televiziyamızın yarandığı gündən, bilirsiniz də, Qafqazda ilk dəfədir də, birinci biz yarandıq. Nə böyük fəxarət, nə böyük gözəl his, nə gözəl duyğular, nə bilim nələr, nələr. Mən gəzə-gəzə siz də mənlə gəzin. Ondan sonra gələk keçək bizim o qonaq güşəmizə. Mənim hələ sizə sözüm var. Mən belə keçmək istəyirəm. O vaxtlar belə keçmək olmazdı. Yalnız və yalnız. Keçirəm indi ora bir baxın. Bir baxın, bir baxın. Əyləşəcəyəm. Mən elə bir yerdə ki, elə bir yerdə ki, həmin bu yerə o cür söz səlahiyyəti olan və o səliqədə, o sakitlikdə, o mədəniyyətdə danışan diktorlarımızın yerində bir neçə saniyəlik diqqət, diqqət danışır və göstərir Bakı. Ha, mənim ürəyim sıxılar, mənim ürəyim sıxılar, valla. Nə yaxşı ki, adamın ruhu azaddır, adamın söz səlahiyyəti. Öpürəm səni, xoş gördük. Necəsən? Yaxşısan? Sən məni göstərirsən, yoxsa başqa kamera məni göstərir? Ha, nə gözəl, nə gözəl. Bəli, mənim əzizlərim, indi isə mən bir ərz elan eləmək istəyirəm sizə. Çox dəyərli qonağımızı, çox sevdiyim bir diktor xanımı bura dəvət edəcəyəm. Bəli, əziz tamaşaçılar, əziz televiziya tamaşaçıları, bir sujet var, onun haqqında əvvəlcə baxaq sujetə, sonra isə qonağımızı dəvət edək. Diqqət, diqqət, sujet gəlir. Natavan Hacıyeva illərlə sehirli qutunun içindən bizi şirin-şirin dindirən əfsanəvi diktorumuz. Bakıda ziyalı ailəsində dünyaya gəlib, evin tək qızı olduğuna görə həmişə ailəsinin diqqət mərkəzində olan Natavan xanım diktorluq sənətinə gəldikdən sonra bütün Azərbaycanın sevimlisinə çevrilir. Diktor müsabiqəsində birinci dəfə seçilməsə də ikinci cəhdində 170 nəfərin içindən tək o seçilir. Beləcə Natavan Hacıyevanın diktorluq həyatı başlayır və 1960-cı ilin avqust ayının 21-də ilk dəfə efirə çıxıb milyonlarla tamaşaçını salamlayır. O gündən hər evin ən sevilən, gözlənilən qonağına çevrilir. Bugün isə o mənim dünyamın gözlənilən qonağıdır. Mənim əzizlərim, əvvəlcə mən gülləri götürəcəm, ondan sonra təqdim edəcəyəm, belə olmaz. O xanımı təqdim etmək, sonra güllərin dalınca getmək şəxsən mən utanıram. Çünki mən bir neçə dəqiqə o xanımı əvəz etmək istədim, alınmadı. Çünki hər kəsin öz dövrü, öz zamanı, öz missiyası var. Mən öz missiyamı yerinə yetirirəm və o xanımı dəvət etmək istəyirəm. İlk Azərbaycan rəsmi diktoru, Respublikamızın əməkdar artisti Natavan xanım Hacıyeva gəlir. Natavan xanım, xoş gəlib, səfalar gətirmişsiniz. Bizə mikrofonumuz var. Bəli, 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 bəli. Biz Natavan xanımı qarşıladıq Edelweiss-dən gələn güllərlə.
Bir de ben istirem tamaşaçlarımı salamlayayım. İstirem öyle nece hemşe şey, tamaşaçı. Salam. Aziz tamaşaçılar. Hayır. Natava Hanım, eller yok idi. Ya, salam. Salam, aziz tamaşaçılar. İndi isə mənim dünya verilişinə başlayırıq. Bu ömrüm boyu en çok işlettiğim ve en çok sevdiğim bir kelamdır. Doğrudan bu sözlerde elə bir, ne bileyim bir, ne diyeyim size, bir, doğrudan büyük bir qüvvə var. Var. Hele o güvenin sayesinde biz geldik aparıcı olduk da. O güvenin sayesinde. Natavan Hanım hoş geldiniz, sefalar getirdiniz benim dünyama. Doğrudan çok garip bir his geçirdim ben. Sizi bir neçe saniye əvəz ettim. Ama gördüm ki sıkıldım. Niye göre sıkıldım? Bak yani ben öz dövrümün, yani biz bugünkü dövrümüzü yaşayırıq. Ama ilk resmi diktor olarak bir Natavan Hacıyeva kimi yetişmək, formalaşmaq, bugünlərə qədər bütün olayları izləmək, nələr yaxşıdır, nələr pisdir bunları görmək. Eləmirik. 60-cı ildən indiyə qədər her şey yadımdadır. Her şey. İndi o yaddaşınıza gələn. Necə? Oy, nələr olub? Nələr keçib? Necə bizim diktorlarımız olub? Necə bizim... Natavan Hanım, ben bir diktor hakkında bir şey soracağım biraz sonra. Ama doğrudan da ben buradan yeri gelmişken ilk önce bütün yani 89 il ərzində, 9 il ərzində bugün sağ qalan, yani aramızda olan bütün televiziya əməkdaşlarını öpürəm, qucaqlayıram, təbrik edirəm. Dünyasını dəyişənlərə Allah rəhmət eləsin, çünkü onların sayesinde biz... Bak bugünler Azərbaycançılıq strategiyasının ideologiyasını bizim Azərbaycan sivilizasyonu... Mən niye heyecanlıyam? Qoy mən danışmayayım Natavan Hanım. Məni çoxdan görməmişsən ona göre. Mən hamızı təbrik edirəm. Onlar məni təbrik edir. Buyurun, xahiş edirəm. Əziz radio və televiziya işçiləri, istəyir Azərbaycan televiziyası, istəyir ictimai televiziyası, istəyir bütün özəl televiziyanın işçilərini, kiçikdən böyüyə qədər hamızı təbrik edirəm. Bu o de, ama ben şimdi bir söz de diyeyim. Ben tamaşaçıları da tebrik ederim. Ona göre ki onların da bayramıdır. Biz bütün bu verilişleri, bu işçilerimiz, televizyon, radyo, bu verilişleri onlar için hazırlayır. Onlar olmasa kim için hazırlayacak bu verilişleri? Onların da bayramıdır. Aziz tamaşaçılar, sizi de tebrik ederim. Size can sağlığı, öpüp kucağıma basıram sizi. Hamınız... Böyle firavan yaşayasınız, evet. Güzel yaşayasınız. Bundan artık... doğrudan da ki Natavan Hanım'ın o daxili hislerini duymamak mümkün değil. Yani televizyadan da, televizyalardan da bizim tamaşaçılarımız onun heyecanını, onun sevgisini, televizyaya, radyo olan sevgisini ve təbrikini doğrudan da səmimiyyətcə qəbul edirlər. Doğrudan bu bugün sizin bayramınızdır, mən deyərdim. Rəsmi diktor Natavan Hanım. Əsl bayram elə mənim bir də. Necə oldu, nə tər oldu Natavan Hanım? Mən deməli bu bayramı 3 dəfə qeyd edirəm ildə. Bir, fevralın 14-də. İlk dəfə televiziya işlə başlamaq. Bir, avqustun 22-sində. Mən ilk dəfə işə gəldiyim gün. Bir də hökumətimizin təyin etdiyi bu gün 6 noyabr. Deməli 3 dəfə mən bayram edirəm. Ne güzel. Hiç mən mesela çok sizin hakkınızda yaradıcılığınızla bağlı bir müəyyən araştırmalar aparsam belki de ben bunu fərqində olmaram. Bakın görün ki Natavan Hanım özünün məsləkinin bugüne kadar beynində daşıdığı o məsuliyyətinin qayəsində sayəsində o bu günləri məxsusi qeyd edir, bayram kimi qeyd edir. Nə xoş. Natavan Hanım, necə sizi seçdilər bu diktor kimi? Bunu bizə kısaca da olsa anlatın. İlk müsabiqə mənim, mən deməli, haradasa 16 yaş yarım idi. Ay, balaca bir mən 16 yaşında institutda olmuşam. 16, qışda elan verildi ki, yay için müsabiqə elan verilir. Kim istəyir özünü gəlib sınasın? Onda da Seyfəddin Dağlı idi, Sədir Mavini. Mən gəldim, dedi ki, Rus-Azərbaycan sözlərini qaçdırırsan. Ya Azərbaycanca danış, ya Rusya danış. Aha. Axırı ki, alınmadı.
Ondan sonra Kamil Rüstem, ben bilmirdim ki o insan Kamil Rüstem ve rejissorumuz Kamil. İşitmişsiniz yəqin ki. Ha, beni gördü foyada, deyir ki, kızım deyirsən hal belə pis olma, iyi bir yoxdur, düzələcək. Mən film çəkirəm, Aygün filmi. İstəyirəm səni o filmdə, balaca epizod var, Murad Yegizarovna piyanina çalacaqsınız. Hə, deməli, Nəcibə xanım Məlikovada mahnı oxuyacaq, bəstələdiyi mahnını. Deyirəm, ax, mən evdə bilmirəm, buraxarlar ya yox. Utancağım, amma məndən telefonu istədi, götürdüm, verdim telefonu. Fikir verir, yox, yine başqa vaxt olsaydı, bəlkə də verməzdim. Sonra geldim eve, heç nə də evdə demirəm, deyirəm ki, indi bunlar onsuz da. Dedim, evdə getdi, kimdir zəng bura? İki gün keçməmiş gördüm ki, Kamil mənim zəng vurdu ki, sabı çəkilişdi. Dedim, Kamil müəllim, bilirsiniz, mən hələ sizə deyə bilmərim, dəqiq. Olar mı bir yarım saatdan, bir saatdan sonra zəng vurdum, mən bir evdə məsləhətləşim. Axırı ki, mənim əmim oğlu, Ullu Sacıyev, kinostudiyada çalışırdı. Bəlkə də onun haqqında eşitmişsiniz. Ona anamı götürüb rəhmətə zəng vurdu ki, belə özüm gedərəm, oturaram orada, apararam onu. Darıxma. Deməli, ilk debütüm Aygün filmində oldu. Aygün filmində. Hə. Filmdən sonra sizi dəvət edəndə? Yox, sonra. Yox. Sonra deməli, aprel ayında Azərbaycan kinosunun Natavan xan, Xurşud Banu Natavan deməli, heykəlinin açılışında mən də hərdən cizmaqara nəsə yazırdım. Ha, şeir. Mən maqtayım şeir yazmaq buzdan biraz. Bunu insta birinci kursda edim də. Qızlar fikir veriblər ki, mən nəsə, bizi də bütün institutları dəvət edirdilər. Heykəlin açılışıdır, gərək insan çox ola, cəmaat çox ola. O şimdi də gördüm məni. Kürsüyə dəvət edirlər. Ay Allah, bu de, bəs siz şeir yazmışsınız, eşitmişik. Aha, mən də qaldım belə. Axırı getdim, gördüm, bir Varid xanım, dil Bazir yanıb. Hamısı orada da. Qızım, bir oxuyum, görüm o şeiri, görüm, əgər layiqdirsə, sən çıxıb oxuyarsan. Oxudu, dedi, ha, yaxşıdır. Orada bütün də Cəfərxandan aparırdı məclisi. Axırda mənə söz verdilər, şeir oxudum. Bu ikinci debütümdür. Aha, balaca bir qız şeir dedi. Hə, balaca yox. Şeir nədən idi, Natavan xanım? O da həsr olmuş. Natavan xanım. Xurşudanın Natavanı, aha. Adaşa. Adaşma. Hə, indi birinci kursa qutarmışam, bir də isti qaynar, yax, yay, ay Allah, bu neyəcəyəm mən, evdə də təmir işlər. Mənə gördüm ki, yenə elan verildi, öz də bizim evdə. Televizor demək olar ki, ilk televizor alanlar sırasında idi. Atam hüquqşünas idi. Balaca ekran? Yox, balaca ekran amma özü böyüdü. Böyük kutu. Yenə belə qismətə baxı, ayrı vaxt necə olsa dərs oxuyanda, yaxud da belə atam belə rejim qoymuşdu da, belə bir vaxt qoymuşdu. Bax, indi baxa bilərsiniz. Soruq dağıdı. Bir də getdi axşam. O işitim, yenə. Elan verilir. Dedim ki, gedəcəm, heç bunlara deməyəcəm. Görün, bəlkə indi keçdim. Qismətə baxıq, qismət. Yox, bilirsən, məni nə maraqlandı? Mən diktor olmaq üçün getmirdim. Mən gedirdim, öyrəndim, mən hər şey. Bu işıqlar hardan yanır, bu diktor harada oturur, bu səslər hardan gəlir. Mən maraqlıydı, həvəs idi. Çox maraqlı, deyə bilirsən. Özdə çox maraq odur ki, mən ərəb şöbəsinə vermişdim sənədlərimi. Amma belə oldu ki, o dillər ayrıldı. Avropa dilləri, başqa bir binaya, ərəb şöbəsi geçdi universitetə, rus dili qaldı. Mən heç rus dilini istəmirdim, qızıl medalına bitirmiş adam idim. Mən neyinirəm? Mən əkizlər gücünəm. Gecə yarısı elə bil mənə bir səs gəldi ki, sənədlərimi götürmə. İstəyirdim, babam universitetə verim. Bu, o deməkdir ki, mən sürpriz gözləyirdi məni. Qəribə şeydir, qəribə tarihdir. Çox qəribə. Gəldim, bu Tofiq
Tofiq Axundov. Yadındadır yəqin. Redaktor Tofiq Axundov. Sən televiziyada çox belə demək olar ki, mən sənə elə 70-ci illərə məsuliyyəm. Mən 70-ci illərə məsuliyyəm. Amma görmüsən onu. Təbii ki. O götürürdü belə da, yoxlayırdı. Dedi ki, ha yaxşı, siz keçdiniz. Mənim. O nə yaxşı. Gəldim evə, telefonumu aldılar. İndi bilirsən qismət nədir? Ola bilsin ki, o dəqiqə, məsələn, lazımdır, üç durdu da. Zəng vursular, telefon işləmədi. Olur da. O da yenə qalanın qisməti. Taliyədə qismətdə varmış, Natabar xanım ora dəvətli olacaq. Üçüncü tur keçdi, ikinci tur keçdi. Birinci tur 20 nəfər qaldı, 170 nəfərdə. İndi bir gözəl qızlar var idi. Oy, nisə, bir gözəl qızlar var idi. Dəy, konservatoriyadan, universitetdən, hamısı, makyajlı zatdır. Mənsə makyajsız, qapqara qız, yanmışam günəşdən. Elə bir çubunduru da yanağıma sürdümüzə o... Görürsən, əsəbləşirdim ki, ay Allah, bu nə işdir? Mən düşdüm, bu gözəllərin arasında... Gəlməyinə gəlmişəm, burada bu qədər gözəllər. Gözəllər çıxdı, mən qaldım. Siz çox gözəlsiniz, Natabar xanım, doğrudan. Nisə xanım, axırı ki, görəm, o gedir, çağırırlar, çıxır, bu çıxır, gedim. Bir də gördüm, mənim adımı çağırırlar, Natabar Naciyeva. Girdim, gördüm bir zəhimli səs yuxardan... Ha, verin bir naməlum mətin. Aha. Qazetdən naməlum. Azərbaycan dilində, rus dilində. Ay Allah, onu oxudum. Sonra proqramı verin oxusun. Proqramı da oxudum. Şeirini desin. Məlumatlıqı şeir də var. Bizim karifi sədrimiz Teymur Əliyev. Onun, mən bilmirəm axı, yuxarıda texniki şöbədə yanında. İlk sədrində Teymur Əliyev. Mən də bilmirəm bu kimdir. Hələ yuxarıdan səs gəlir ki, o şeir. Dedim, ürəyimdə, ay, bu haradan bilirim mən şeiri. Axı, o da orada olub o məclisdə. Ona görə. Şeirimi də oxudum. Operator dedi ki, təkcə siz qalın, hamısı geçsin. Vay, necə yanəsiz qalın. Operator dedi sizə, o qalsın. Bəlkə operator özü sizi sevib saxlayıb sizi orada. Düzün deyin. Yaxşı, yaxşı. Boynunuz ama operator sizi sevib. Hə, o axırı, deyəndir. Sən deyəndir. Sən onu demirik. Bu işlərə qaçma. Yaxşı, qaçma. Mən bu işlərə qaçmıram. Bu, belə, ailə məsələsi könül və ağıl, idrak. Hə, ki... Axırı ki, bir də gördüm eynəkli bir kişi, zəhmli, düşür pləkanlardan, ikinci mərtəbədən. Mən də deyanmışam belə, gördüm ki, utancaqsan, utancaqlığa əlvida. Tofiq gətir mənim otağıma. Natıvan, gəldim. Bax, sabahdan etibarən sən Azərbaycan televiziyasının rəsmi, İlk diktorsan. Sənə ilk əmək kitabçası verilir. Deməli, məndən qabaq sınaq diktorları olur. Necə bu kameralar yoxlanılır? Diktorlarda çağırırlar da görsünlər, necədir? Sən çox adam elə bilir ki, ilk diktor 56-cı ildə axı başlar. Ola, yox, sınaq diktorları. Amma indi 60-cı ildə ilk normal rəsmi kitabçı verildi sizə. Televiziya. İlk normal işinə başladı. Deməli, yeni redaksiyalar, yeni redaktorlar dəvət olunub, yeni rejissorlar, axır, bütün o, necə deyərlər, öz yeni işinə. Sən başladın. Mən də indi, mənədir ki, sən üzvə mütləq pudrada yaxmalısan. Bizim yaxşı mütəxəssislərimiz var, bəlkə öyrətsinlər sən. Ürəmdə demək, nə öyrətməyin, eləyəcəyim, nə nəsə. Sonra sənin gözündə mən xal gördüm. Mən heç o xalı görməmişdim gözümdə. Dedim, mən görməm. O, sənə mani olmur ki, görməyə. Dedim, yox, mən bilmirəm ki, mənim gözümdə xal var, sol gözümdə. Ha, bizim yaxşı mütəxəssislər var. İstəyirsən, onlar o xalı götürsünlər. Dedim, yox, mənə mani olmur.
baxır ki. Gör nəyə fikir verir. Gör nəyə fikir verir. Amma siz buradan bana mənə imkan vermirsiniz. Mən o fikir verdiyimə fikir veririm. Hə, yaxşı. İndi o vaxtda biz birazdan danışacağız. Əlbəttə ki, Nadıma xanımın çox maraqlı söhbətləri var. Qonaqlarımız da gəlmək üzrədir. Mənim əzizlərim, mənim dünyamdayıq biz bu günləri. 89 ildir ki radio və 59 ildir ki biz televiziyanın gününü qeyd edirik. Reklamlar geldi, reklamlardan sonra yine biz buradayız. Mənim əzizlərim, reklamlar sonra mənim dünyam. Mənim əzizlərim, biz Azad Azərbaycan televiziyasında Mənim Dünyam verilişindəyik. Bizim çox möhtəbər və möhtərəm qonaqlarımız var. Biraz əvvəl biz, yox, əllə danışmaq olmaz, biraz əvvəl biz Respublikamızın əməkdar artisti Natıvan xanım Hacıyeva ilə söhbət etdik. Söhbətimiz yarımçılıq qaldı. Yarımçılıq qalmadı, sadəcə reklamlar bizə yardım elədi. Yardım elədi ki, növbəti qonağımızı dəvət edək. Bəli, mən indi isə növbəti qonağımızı dəvət etmək istəyirəm. O qonağımızın bilavasitə səsi ilə, sənəti ilə, kimliyi ilə, bəli, oradan bir səs gəldi, gözəl bir səs gəldi. Bilavasitə televiziya və radioya aidiyyəti ta uşaq yaşlarındandır. Onun valideynləri, onun qohumları, onun özü hələ bu günlərə qədər də radio və televiziyalarımızın bütün televizorlarımızın, bütün radiolarımızın, bəli, həm qulağımızın, həm könlümüzün, həm ruhiyyəmizin bəzəyidirlər. O, dünəndən bugünə gələn o bəzəklərdən biri, mənim əzizim, çox sevdiyim səsi ilə, mədəniyyəti ilə, həm də aparıcılığı ilə demək istəyirəm. Mənim qəlbimi oxşayan gözəl səslim, gül çöhrəlim, əzizim, Rəşad İlyasov gəlir! Dizə xanım, xoş gördük sizi. Xoş gördük. Çox sağ olun, çox sağ olun. Çox təşəkkür edirəm sizə bu gözəl gündə, bu əziz gündə. Bizə əziz olan bu gündə, çünki biz televiziya radio işçilərinin bugün gözəl, özəl bayramıdır. Bax, bu gündə mənə dəvət eləmişsiniz, belə gözəl sənətkarımızla, Natıvan xanımla bir yerdə. Ümumiyyətlə, çoxdan istəyirdim sizin proqramda çıxış eləmək, amma bu vəsilə lap yerinə düşdüm. Mən də çoxdan istəyirdim sizi dəvət eləməyə bu proqrama. Ayo, mən diqqət edin, açım. Biz də sizi çoxdan dəvət etmək istəyirdik, Rəşad müəllim. Ancaq məsələ burasındadır ki, sizin bugünkü günə daha çox adətiniz olduğuna görə biz sizi bura dəvət etdik. Rica olunur, Rəşad İlyasovun bir gözəl səsindən bir gözəl mahnı eşidək. Yox, oxuyanda belələn özü. Buyurun Rəşad müəllim. Yox, oxuyanda. Onu da oxuyurlar. İndi isə Rəşad İlyasov, yox, necə? Buyurun Rəşad müəllim. Başda oxuyayım da. Elə sizin sevdiyiniz mahnıdır. İndi isə əziz televiziya tamaşaçıları oxuyur, yox, bugün artıq çıxış edir Rəşad İlyasov.
Teşekkür ederim. Çok sağ olun. Teşekkür ederim. Musikçilerimizi de salamlayıram. Az sonra bir canlı da çıkış eyleyelim inşallah. Rica ederim. Rica ederim. Buyurun. Sensizlik en ağır cezadır mene. Mene bu ceza verme sevgilim. İstersen ömrümü verelim sene. Mene bu cezanı verme sevgilim. Sensizlik en ağır cezadır mene. Mene bu cezanı verme sevgilim. İstersen ömrümü verelim sene. Mene bu cezanı verme sevgilim. Her derde azaba dözebilirim. Ağrılar içinde azabilirim. Sensiz her anımı ceza bilirim. Mene bu cezanı verme sevgilim. Her derde azaba dözebilirim. Ağrılar içinde azabilirim. Sensiz her anımı ceza bilirim. Mene bu cezanı verme sevgilim. Sen iste ömrümü delerim sana. Ayımı ilimi verem sana. Sen iste canımı verem sana. Mene sensizliği verme sevgilim. Sen iste ömrümü verem sana. Ayımı ilimi verem sana. Sen iste canımı verem sana. Mene sensizliği verme sevgilim. Her derde azaba dözebilirim. Ağrılar içinde azabilirim. Sensiz her anımı ceza bilirim. Mene bu cezanı verme sevgilim. Her derde azaba dözebilirim. Ağrılar içinde azabilirim. Sensiz her anımı ceza bilirim. Mene bu cezanı verme, verme sevgilim. Cezanı verme sevgilim. Her derde azaba dözebilirim. Ağrılar içinde azabilirim. Sensiz her anımı cezabilirim. Mene bu cezanı verme sevgilim. Teşekkür ederim. Çok sağ olun. Mene bu cezanı verme sevgilim. Bu sözleri de hele radyo jurnalisti yazıp ilk olarak oradan başlayıp indi hal-hazırda bizim kim? Milli Məclisin üzvüdür Gənirə xanım Paşayeva. Ay ne güzel. Yeniden milletvekili seçildi. Güzel. Təbrik ederim. Biz bütün değerli milletvekillerimizi, değerli milletin evlatlarını da oradan da təbrik ederim. Bu millet için, bu Azərbaycan için kim ne kadar ne cür güzel işler görürsə, təbii ki biz sənət adamları da onların yanındayıq. Elə deyil mi Nisa xanım? Elədir Rəşad. Gəlsənə biz elə burada ikimiz dayanaq. Doğrudan deyirəm. Natıvan xanım buradaca seyr eləyək. Bak buradan canlı-canlı. Kamera. Qayda qoy illərə. Kamera belə. Kameranın gözü ilə deyir. Biz onu canlı-canlı burada canlı karifeyimizi görürük. İlk rəsmi diktorumuzu görürük. Rəşad məyə görüb televizyonu canlı-canlı. Mən təzə. Televizyonu mən də sizi görmüşəm canlı-canlı. Burada söhbət gedir mənim dünyamdan Natıvan xanım. Bu da elə deyilim. Saldı belə araya sözü bir ona sual vermək istədim ki bir operator kameraman. Sarı sinə toxunmusan? Sarı sinə. Dedi ki siz qalırsınız, qalanları çıxır bayra. Bilmirəm ki o onu
özü sakladı burada. Yoksa ki yoksa ki ona nasip oldu desin ki kal burada. Yok yukarıda. Bana bu cezanı verme dedi. Reşatcan hoş geldin, sefalar getirdin. İsa ham oyun. Ben seni tebrik ederim. Çok sağ olun. Ben de sizi tebrik ederim. Yeri gelmişken dünen yoksa ben gün Opera ve Bale Tiyatrı'nda bu radyo televizyon gününe həsr olmuş böyle bir tentanalı tədbir idi. Mən kulistə bəli bəli. Ay təbrik edirəm. Çox sağ ol. Mən gəlməmişəm ora. Nisa xanım elə dəyərli sənətkarlarımız oradaydı. Mübariz müəllim Tağıyevlə söhbət edirdik. Gənc musiqiçi ifaçılarımızla danışırdıq. Deyirəm ki, doğrudan da həyat qəribədir. Mən yadımdadır 87-ci ili deyə 88 idi. Rəhmətli anam gətirmişdi məni. Lojadan baxırdıq. Dedim orada mənim 4 dənə çıxış yadımda qaldı. Birinci Zeynep Hanım Xanlar var çıxışı, belə çıxdı. O vaxt çox belə nadir hallarda olur. Yerdən tamaşaçı durub rəqs eləmək, oynamaq. Kimsə gül verdi, yok, oynadı. Yox, elə şey yox. Yox idi. Aa. Orada ani olaraq oldu. Zeynep Hanım da tutdu onu, başladı oyun oynamağa. Çox maraqlı bir şey oldu. Nisa xanım bir sevgi oxudu orada. Mənim o çox yadımdadır. Orijinal bir çıxış idi orada. Oy, hə. Flora xanım oxudu. Flora xanım oxudu yoxluğunu bilə-bilə. Özü iki dəfə Flora xanımı bizə çağırdılar. Ay maşallah. Yenidən səhnəyə çağırdı. İzzə İbrahimova. Gör nələr bilir, nələr yadında qalır. Bir də İlhama xanım oxudu. Qaşqabağın yerlə gedir. Ay nə gözəl. Arcinal. Nə gözəl. Deyirəm doğrudan da indi bizlər indi böyük şərəfdir ki o estafeti indi çalışırıq gücümüz nisbətində davam etdirək, amma doğrudan da o ifaların yeri, dadı, duzu tamam bambaşqa idi. O ifalar. Oyun Natıvan xanım elə kulislə danışırıq, bax musiqiçilərlə danışıb ki, mən gör onları izləmişəm. Aha. İndi o səhnədəyim özüm. Həm çox xoşbəxtəm, çox qürurluyam, sevinirəm. Həm də doğrudan da görürəm ki, Azərbaycan musiqi tarixi, Azərbaycan mahnı janrının belə gözəl ifaçılarını mən dinləmişəm, belə onlardan qaynaqlanmışam. Rəşad, çox sağ ol. Doğrudan, yəni ki, çox tarixi bir... Çox möhtəşəm idi, mənim yadımdadır. Çox sağ ol. Özü zalın reaksiyasını həmişə tuturdum o momentdə. Mən də ki, bu işlərindən qalmırdım da, bilirsən də, Rəşad. Deməli, mən nəyə sevinirəm, Rəşad? Doğrudan da ki, mən ümumiyyətlə, müğənnilərimizin hamısından daxili intellekti və ağılı gözləyirəm. Çünki intellekti olan, ağılı olan səviyyəsini gözləyən bir müğənni İstəyir səs diapazonu az olsun, ya çox olsun, orta həddə olsun. Yəni səsinin keyfiyyəti, bariton ola bilər, tenor ola bilər, sopran ola bilər, nə olursa olsun. O öz səsinin gücünün müqabilində, gücünün müqabilində ifa tərzini mütəşəkkilləşdirməlidir. Mən Rəşadı ona görə çox sevirəm. Yəni onun istedadı həm də eyni zamanda... Rəşadın çox gözəl yaddaşı var. Yəni mənim kimi deyir. Deyən bir dəqiqə görüm, 89-cu il nə olmuş? Yox, qətiyyən. Bütün onun çox sevdiyi, dəyər verdiyi müğənnilərindən, ümumiyyətlə tək müğənnilər deyil, sənət camiasında olan gəlişmələr, olaylar hamısı onun yaddaşındadır. Zaten o genetik bir şeydir. Və bayaq... Valla yaxşılar qalır yanında, pislər çıxır yanında. Cavan oğlandır da, ay, valam sən ne? Yox, Natıvan xanım, onunla deyil, onunla deyil. Valla, siz nə demək istəyirsiniz? Başa düşmədim. Cavan oğlandı. İndi biz niyə deyək? Rəşad keç otur orada. Sən də. Mən getdim, sağ olun. Mənim yaddaşımda nələr var nələr. Natıvan xanım bir tuş gedişinə bağlı. Mədəni qolamaq olar? Yox. Elə isə mən öz yerimə keçirəm, bəsdir bu qədər. Natıvan xanım, hərdən bir də aşağıda göz vururam ki, birdən qonaqlarımızın qəlbini ürəyinə dəyər. Siz bilirsiniz ki, mən çox çılğınam bəzən, hə Rəşad? Çıltaqlıq qalıb elə, o vaxtdan qalıb. Deməli, nədir, mənim neçə yaşım var? 10... 18. 6. 16 mənim yaşım var. 18. 18. 17 yarımda Natıvan xanımın. 18. Özü məndən 6 ay, 5 ay böyük. Yo. Aynı saxan, bu yaş söhbətin kim saldı? Doğrudan. Natıvan xanım dedi ki, cavan oğlandı. Mənə İlhama xanım deyib ki, sənin yanında kim yaş söhbəti saldı, zəng elə mənə. Mən özüm danışım. Mən valla almışdım. Ona görə. Düzdür. Gəlin bu söhbəti bağlayaq. Gəlin yaş söhbətini bağlayaq. Doğrudan İsa xan bayaq gözəl bir xatirədidir. O Azərbaycan diktorlarının, Azərbaycan radio və televiziya diktorlarının
o görünüşü, o özlerini idare eləməyi, o rəsmiyyətin içində də bir belə gözəlliyi vardı, şirinliyi vardı. Bilmem o da o vaxtların bizə gələn əsintisidir, yoxsa o vaxtlardan qalan bir o səviyyədir, sambaldır, bilmirəm. Mən sonra metroda səsləri eşidirdim, o şirin xoş səsləri. Sonra bir dəfə getdim işə, anamla getdim, gördüm filan kəs. Danışdı, mama ilə danışdı, gördüm aha, səsi tanış gəlir. Sən mə bu radio diktoridir. Yəni biz radio diktorların, simalarını görmürük axı səsdən. Ama radyo artık, ne kadar bunları bize doğmalaştırdı, çok, sevdirdi. Çok azizlerdi, bəli. Radyo bir defa diktorlar... Ofeli Hanım'dan çıkmışam ben radyoya. Biləyəndə qonaq olmuşam Ofeli Hanım'dan. Yaxşı görürüm. Ofeli Hanım biləyəndə. Balaca, ha, ha, ha. Mən də elə biləyim ki, bu balaca qızdır. İndi balaca qızı gətirəcəklər danışır. Gördüm, bir hanım gəldi. Sən səsi də salam uşaqlar. Nəvəni oynayırdı da. Savalan baba da baba obrazındaydı. Bu da nəvə. Mən elə bildim balaca qız gələcək, indi söhbət eləyəcəksən. Elə bildim yaşıdın gələcək, ona vurulacaqsan. Sən də bəzi adamlar kimi sən qal burada, o bursun getsin deyəcəklər. Təsirlər su dağıldı. Buna nə deyirlər? Aydınlıq. Həmişə üzr istəyirəm. Məndə oldu amma eybi yox. Təzə işə girmişdim. 61-ci ilin yanvar ayıydı. Qar yağır bərk. Bir də gördüm ki, bir telefon zəng çaldı. Aydın Qaradağlı. Natəvan xan. Natəvan yox xan. Natəvan. Geyin, gəl radio. Gəl radio. Dedim, nə olub? Mən də növbətçiyəm. Züleyha xan gəlməyib. Qarda gələ bilməyibsən. Sən oxuyacaq xəbərləri. Ay, indi mənə titrətmə üstüm, necə yanı? Mən, Qaradağlıyla. Necə yanı oxuyur özlə, radioda. Yox, dedim, getməsəm də olmaz axı, bu necə yanı tək olmaz, iki səs olar. Gəlmişəm indi qalıb, 5 dəqiqə qalıb. Mən də həmişə bir dəfə yeri oxuyam mətni, sonra oxumamış, eləməmiş. Oxuyacaqsan. İkimiz oxudu, axırda Züleyxanda soyadı Hacıyevada, belə dedi. Oxudular Qaradağlı və Hacıyeva. İndi fikir ver. Yəni ki onu Allah rəhmət eləsin. Doğrudan ayrılır, Allah rəhmət eləsin. İnanırsın. Yəni o edirməyib tamaşa çəki bu başqa. Düzdür, səsdən anlayan anlayır. Amma mənə elə zəhət verdi. Çox gözəl. Elə zəhət verdi. Belə doğrudan da çox bilirsiniz mən sizə deyim. İnsan belə biraz heyecanlı olanda yaxşı oxuyur. Ümumiyyətlə bir çərçivə yaxşı şeydir. İnsan özünü çərçivədə hiss edir. Bax, video yaranı bax. Mən elə bir siz razıyam videoya. Yox, canlı gedir tapar. Canlı gedir normal. Amma videonu çəkirlər bir ay, bir video. Bu psixoloji bir durumdur. Bilirsiniz. Canlıda insan fikrin cəmliyi. Canlı yaxşıdır. Bir şey deyim mən sizə, doğrudan canlı yaxşıdır. Deməli, çəkiliş olanda su dağıldı, gərək indi gözləyək. Hizmetçi. Heç nə. Təzədən görək. Suyu qurudur. Aydınlıqdır. Amma buna türklər gözəl deyir, Natıfa xan deyir. Belə şeylər canlı yayımın nazıdır, cilvələridir. Nazını çəkmək lazımdır bu şeyləri. Bilirsiniz, həm də mən Nisa xan, o vaxtdan ki, ilk dəfə mən radioda başladım. Yəni bu işə atıldım, bu televiziya, radio, belə deyək ki, məbədinə də o vaxtdan girdim. Mənim üçün belə müqəddəs bir yerdir bu televiziya, radio. O vaxtdan radioda başladım. O mikrofonlar, o apava mənə çox doğmadı, həddindən artıq. Bir əsələ, reklamlar gəlsin. Mən beləyəm də reytirəm, danışan kimi reklam. Yox, reklamlar gəlsin, sonra doğmalara keçəcəklər bir yanda.
çok güzel gündür bugün. Bir daha, bir daha bütün tele radyo emektaşlarının hamısını, bütün cavanları. Bəli, bəli. Və bütün cavanları mən təbrik edirəm. Hətta bütün cavanları mən təbrik edirəm. Niyə cavanları? Nə olur? Başda siz olmaqla da, başda siz olmaqla bütün cavanları. Cavanlığı, denək ki, böyükdən kişiyə gedərdir. Yo, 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 yo. Elə hamısı... Doğrudan, yox, doğrudan. Yaşlı adam az qalıb. Rəşad, yox, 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 yox. İlkin diktorun artıq o təxəyyüründə formalaşmış fikirlər var ki, o demir ki, boydan kiçiyə, kiçidə. Elə bir də boyda deyirsiniz. Yox. Mən də maşallah Allah təala elə bir boy verib mənə ki, belə-belə-belə. Onsuz da yaşlı nəsil qalmayıb. Allah sizə can sağlığı versin. Natıvan xanım, doğrudan mən belə baxıram, İsa xanımın sözünə qüvvət istəyirəm, təbrik edeyim. Yəni, fərqi yoxdur hansı kanaldayıq, dövlət kanaldayıq, özəl kanaldayıq. Bu bir sürecədə hamısı cəmaat üçündür. Hər kəs öz çıxışını elə müayiş etdirir ki, işini elə göstərir ki, xalqımıza layiq olsun. Bütün dövlətimizi Azərbaycanın adına layiq olsun. Doğrudan da baxıram, Azərbaycan belə unikal bir ölkədir ki, onun musiqisi də, mədəniyyəti də elə bir qədimliyi, zənginliyi var ki, ona layiq olmaq mütləq lazım. Əlbəttə ki, əlbəttə ki. Mən də mənim dünyamın izləyicilərinə, televizyon başçılarına yenə bir ərzin və təqdimim var. O təqdim ondan ibarətdir ki, diktorun yanında eləşmişəm deyə, belə başlamışam diktorun yanında. Təqdim, mən oxu sən, sən oxu. Təqdim ondan ibarətdir, deyən görür. Təqdim ondan ibarətdir ki, əlbəttə ki, artıq neçə illərdir ki, bizim televiziyada, yəni Mənim çox sevdiyim kanalda deyim də, ən baxımlı kanalda. Bunu niyə demirsən? Axı, sənə söz səlahiyyəti verilib. Sən müstəqil Azad Azərbaycan tele, radio şirkətlərində çalışan bir əməkdaş kimi formalaşmışsan. Düzdür mü? Dinən, hə. Yox, deməz, hə. Hə. Mən sonra sizə bir maraqlı məqam deyəcəm. Mən də onu deyirəm. Və əyləncəli proqramlarımızda mütləq musiqi, poeziya və rəqsimiz olur. Və öz rəqsləri ilə hər zaman bizim könlümüzü oxşayan və milli rəqs elementləri ilə bizə bir daha xatırladan ki, ənəvi olaraq milli rəqsimiz bizim günü-gündən formalaşır və müasirləşir və o ifaçıları gördükdə biz özümüz də başlayırıq düşünməyə ki, bəli, bizim belə gözəl rəqqasilərimiz var. Onun çox qəşəngini, gözəlini dəvət etmişik buram. Göyçəyini. Göyçəyini. Mənim əzizlərim, mən dəvət eləmək istəyirəm. Əlbəttə ki, o tərəfə keçə-keçə dəvət eləmək istəyirəm. Bizim gözəl rəqqasəmiz Fatimə. Göyçəy Fatimə. Mən necə sizin üçün darıxmışdım. Mənim Göyçəy qızım, xoş gəlmişsən. Bizim əziz Fatimə. Çox sağ ol. Mən dəyərli musiqiçilərimizə, sizə Nisə xanım təşəkkürümü bildirirəm. Və hər kəsi, bax bu günləri doğrudan da bayram bayrama qarışır. Bir neçə gündən sonra bayraq bayramımızda olacaq. İnşallah, inşallah. Və ona görə də mən, belə deyim də, sizin deyilişinizə düşündüm ki, elə Azərbaycanın gözəl musiqilərindən birini və gözəl rəqslərindən birini gətirim. Bu da Ana Vətən adlanır və inşallah birazdan bu rəqsi də görəcəksiniz. Amma bildirmək istəyən bu günləri bir bayram, ən əsas bayram bizim televiziyaya münasibəti ilə bütün hər kəsi öz adımdan təbrik edirəm. Nisə xanım sizi, Natavan xanım sizi təbrik edirəm. Çox sağ ol. Kiçikdən tutmuş böyüyə qədər kimin əziyyəti varsa,
bu neçə illərdə. Bax, bu əziyyətə görə hər kəsi bağrıma basıram, öpürəm sizləri. Biz də səni təbrik edirik, öpürük səni və mən sənə yardım eləmək istəyirəm ki... Ən əsası mən demək istəyirəm, mən sizi görməyimə çox... Çox sevirəm, çox həyəcanlıyam. Mən də Fatimə, yox, o qədər sizi çox sevirəm. Həyəcanlanma, sevirəm amma həyəcanlanma, eləmi? Mən bunu deyim ki, yəni efirlərə mən gedirəm, amma bu günləri çox həyəcanlıyam. Çünki siz böyük sənətkarsınız. Estağfurullah, estağfurullah. Sizin yanınızda mən olanda mən, nə biləm, özümü ən xoşbəxt qadın sayıram. Sən həmişə xoşbəxt ol dinən, sən də bizi, bax, bu günlər görün nə gözəl bir əhval ruhiyə bizə yaratdı ki, öz qiyiminin bütün, yəni Azərbaycan bayrağı simbolikasını daşıyan bir qiyimlə ayına gözəl, nə gözəl. Mən istəyirəm ki, Fatimənin rəqsini izləyək, baxaq, ürəyimiz sevinsin. Çox, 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 çox gözəl ki, gəldin və rəqsimiz gəlir. Doğrudan əhsən, əhsən. Fatima xanım, çox təşəkkür edirəm. Bəlkə Fatima xanım, əyləşsin, əyləş qızım, əyləş. Sən məni kövrəltdin, əyləş rahatdan. Çünki sənə sual verməyəcəm rəqs eləyəndən sonra Fatima xanım. Əlbəttə ki, bu nəfəsdir ondan sonra. Bəlməzlərim, bayram vaxtı həmişə gülmək olmur. Mənim kimi insanlar bəzən
kövrəlir də, hətta gözü dolur da. Sevir xanım Əleyvanın bəstəsi olan Ana mahnısının yeni interpretasiyasında Fatimə xanım bu gözəl rəqs kompozisiyasını qurdu. Milli giyim forması, amma Azərbaycan bayrağı. Azərbaycan bayrağı və möhtəşəm bir rəqs. Mən təbrik edirəm bir daha Fatimə xanımı da, dəyərli qonaqlarımızı da və bizi izləyənləri də. Mənim əzizlərim, bu mənim sizə etdiyim qəlb xəbərim idi, amma xəbərlər gəlir, xəbərlərdən sonra mən dünyam verilişində inşallah dəyərli qonaqlarımızla söhbət edəcəyik. Rəşad, çox sağ ol. Çox qəşən sürpriz oldu. Uşaqlara çox təşəkkür edirəm, var olasınız. Nə gözəl. Mən istədim dayanım, yəni xəbərlərdən sonra ki, bizim mənim duyan verilişi başlayır, efir başlayır. İstədim dayanam orada, yəni ki, ümumi qayda üzlə, deməli, intro və mən... İkinci sənat çox. Hə, yo. Yavaş-yavaş bir arxaya-arxaya çəkiləcəkdim ki, əvvəllər deyirdilər ki, bax, ha, bir balıcı da olsa kameradan bu yana çevrilsən, Neynəyərlər? 6 ay efirizi görməzsən. Ooo, 6 ay. İndi olur. Yəni, bir şey deməyəsə, bilərəkdən olmur. Çox-çox hamımızdan üzr istəyirəm bizi izləyənlər. Bilərəkdən olmur, amma bəzən olur ki, adam istəyir oradan bura keçəndə istəyir. Arxasını çək, o da bir neçə saniyə olur. Tez dayanırsan ki, ekran qarşısında əyləşən tamaşaçıların qəlbinə toxunmayaq, onları incitməyək, onları təbiyyəsini göstərməyək. Rəşad, mən nə Fatimə, mən kövrəldim, bana atamaq hamı, siz də gördünüz ki, özümü saxlamaq istədim. Bu gün bayramdır, bu gün sevinməliyik, televiziyə və azıq. Doğrudan çox kövrəldim və özümü güclə saxlamışdım. Deyirəm də, baba, bu mənim dünyamdır. Burada həm ağlamaq olur, həm birdən-birə gülmək olur. Fatimə xan, bu mahnı haqqı, bu rəqs haqqında xayiş edirəm. Aha, musiqinin məlumdan. Bəli, mən mütləq istəyərəm bunu vurgulayım bugünkü verilişdə. Bizim sənətkarımız, zərb alətində çox gözəl ustadımız. Mən İlşad Şəkiliyə öz təşəkkürmək istəyirəm. Əvvəla mahnı Sevil Əliyeva mahnısıdır, ana mahnısı. Onu mütləq vurgulamaq lazımdır. Bu cür işləyiblər, Şadel qrupu. Şadel qrupu, bu cür yaradıblar. Mən təşəkkürümü bildirirəm. Və əlbəttə ki, mənim müəllimim Azərbaycanın bir nömrəli ustadı, pedagogu, balitmeyster, xoreograf Fərxad Vəliyeva təşəkkürümü bildirmək istəyirəm. Hər zaman bu gözəl rəqsləri mənim üçün yaradır. Mən də sizləri sevindirirəm. Həm kövrəldirəm, həm də gülmürəm. Bir mahnı idi Fatimə, ana mahnısı idi. Desən, ikinci mahnı da vardı. Yox, burada kompozisiyadır. Kompozisiyadır, ikinci musiqi də var idi. Amma əsas... Ana üzərində, bəli, gözəl bir şeydir belə, təqdimat gözəldir. Mən bayaq o Fatimənin elədiyi... Gəlik səhər, hə, Polad Bülbüloğudan gəlik, çünki dedim, ikinci musiqi də vardır. Mən istəyirəm, müəlliflər həmişə qeyd olunuzun ki, Nisə xan, biz müəllifləri qeyd eləmirik, sonra Natıva xan, başqaları oxuyanda... İndi mən sizə nə deyim, elə müğənnilər var ki, oxuyurlar mahnını, heç bilmirlər bunu kim yazıb, sözləri kimindir, lijbə var. Var. Hətta o efirdə onlardan soruşublar. Sən bilirsən bunun musiqisi kimindir? Dayanıb bax, bilməyib.
bilmiyorum. Ben ad çekmek istemiyorum. Bu ya böyle çekme, de bayram günü lazım. Ha, bayram günü olmaz. Ben bir sizinle farklı demek istedim Nisa Hanım. Bayağı dediniz aparıcı kimi, ifaçı kimi. Mən bu rəsmi məlumatda, yəni Azərbaycan Dövlət Televiziyasında bilirsiniz o vaxtdan elə bizim gözəl işçilərimiz qalmaqdadır. İlk dəfə Natəvan xanım müğənnilər arasında veriliş aparan məhz Nisa xanım olub. Özü bu dövrdə yox ha, Sovet dövründə. Sovet 86-cı ildə. Aynısı. Mən onu öyrəm. Yox, yox, 86-cı ildə. Bizə. Yalnız Azərbaycan televiziyasıdır, bəli. Orda hə, orda səhər görüşlərini Nisa xanım aparır. Mənə Əhməd müəllim deyib bunu. Mən elə bildim. Yəni ilk dəfə siz veriliş aparırsınız. Sonra ulduzlar görüşəndə. Ulduzlar görüşəndə 90-larda demokratiyadan bu yana. Mən Sovet dövründən deyirəm. Yəni orada keçəti nə idi? Orda biri var deyəsən apagodi, bir də var deyəsən i apagodi. Sən i-ni artıq və hava haqqında onu artıq dedin, onu görsən efirdən çıxa da bilərdin. Necə ki mərkəzi televiziyanın diktorlarının başına gəlib bunlar. Amma yəni siz o dövrdə aparmısınız. O elə belə iş deyil. Yadımdan çıxır. Yo, mənim yadımdadır. Köhnə şəkillərə əgər baxmasam, yadıma heç nə düşməyəcək mənim. Məxsusən elə bax belə bir vəziyyətə düşəndə, doğrudan mən kövrələndə və yaxud birdən-birə sevinəndə təbii ki, gələn qonaqlarımızın üzərində qurulur mənim sevgilərim, sevincim. Bəli. Biz hər gün ünsiyyət qura bilməsək. Dünənki proqramımız da əla idi. Faiq müəllimlə o canlı çıxışlar. Mən baxdım. Çox, çox təşəkkür edirəm. Faiq müəllimə də salam olsun. Hə, əlbəttə ki. Faiq müəllimə çox sevindi. Burada yəni qonaq olmaqdan məmnun olundu. İstəolundu. Göstərdi. Hə, ayısa. Gözəllik falan. Hə, hə. Mən doğrudan Fatimə xanımın bu rəqsinə belə milyon dana əllərim olsaydı, əllərim qabarana qədər alqışlayardım. Sadəcə biz bilirik ki, efir ekran mədəniyyəti olduğuna görə. Mən alqışlayırdım, bütün rəqsə alqışlayırdım. Doğrudan səmimi danışaq da, onun o deməli rəqsindəki elementlər, odlar yurdu Azərbaycan simbolikaları, aha, simbolikaları var idi. Mütləq. Var idi. Sonra bir ana məlhəmliyi var idi. Yəni bayrağın sonra için yallılar var idi. Hər şey, yəni hər bir şey biz balaca olsa da biz onu yaratmışıq. Bütün elementlər milli milli rəqs deməli sırf bu Azərbaycan rəqsi. Nisa xanım, biz Fatimə xanımdan bir neçə il bundan qabaq Misirdə olmuşduq. Aha. Orada da bizim rəqslərimizi, orada da bizim rəqslərimizi elə gözəl şey elədi, tərənnüm elədi, elə təmsil elədi. Naz eləmə, sonra bəli, milli rəqslərimiz, ax çiçəyim, hamısını bu mən bir insana necə deyir tanıyırsan, deyir hələ yola çıxmamışam, yolda. Yol yoldaşı amma olmamışam. Amma doğrudan da Rəşad özündə yol, da yoldaş. Çox gözəl, çox gözəl yol yoldaşı. Burada da yaxşıdır amma bayırdığı laf əladır Fatimə. Pirəşkilər, pirəşkilər. Özü də bugünkü gün bu rəqsi ifa eləmək bəli, çox yerinə. Yerinə düşdü. Çünki düşünür, çünki fikirləşir. Mən hansı verişə gedirəm? Bugün hansı gündür? Bayram günüdür mü? Hansı bir? Birazdan seçit bizim Türk qardaşlarımızın gözəl elə mənim ürəyimdən gözəl bir rəqs olacaq. Amma burada artıq belə deyim, sevinç, yəni ki, ağlamaq olmayacaq. Çox gözəl ritmik, texnik bir rəqs olacaq. Bir olmur, bir də görürsüz ki, bir film vardı, filmin adını çəkmək istəmirəm, bir film vardı. Orada gülməli yerə ağlayır, ağlamalı yerə qəş edib gülür. Mən bugün dönmüşəm ona, mən gülməliyəm belə, sevincimi göstərməliyəm, qapılmışam öz dünyama. Ay qardaş, başlayıram ağlamağa. Fatimə xanım oynayır belə, şey açır, fərəhlənir. Gödördən musiqi dəyir axı adam. O dünyanız var, ha. Hər kəs də o musiqi dünya olsun. Musiqi dəyir axı adam, musiqi də orada dəyir adama. Hə? Hər musiqi insanı ağlatmır, hər mövzu insana yerindən tərpətmir belə də mən bir balaca sirəm məişət dilində deyim tamaşaçılarımıza aydın olsun kövrəldir. Amma bəli toxunur insana bəli ona görə bu musiqi də o ana haqqında sən mövzu. Sən də az bilmirdin efirin növbəti hissəsi gələndə mənə sürpriz elədin Özdəmir Erdoğandan. Özdəmir Erdoğandan, amma mən bunu Azərbaycan versiyonunda ifa eləmişəm. Yəni Özdəmir Erdoğanın özünə zəng vurdum. Soruşdum, dedim ona ki, bu elə gözəl bir şeiriyyatdır ki, mən bal arısı kimi idim səndən öncə, bax pərvanələrə döndüm səni görüncə. Yəni bal arısı hər şeydən bir güldərdir axı. Amma səni görən kimi fırlandım sənin ətrafa, tək sənin nəsirin oldum. Dedim, bu Azərbaycan türkçəsinə Özdəmir bəy çox gözəl oturur. Olarmı bunu buradakı bizim Azərbaycanlı türklərimiz üçün elə bu cür oxu? Dedi, necə reinsir elə də. Göndərdim versiyonu da ona. Çünki burada gözəl musiqiçilərimiz mənə yer alıb. Ənvər qardaşımız, Ramin, bir çox musiqiçilər, aranjman, Osman aranjman edib. Deyilənə görə uğurlu işlərdəndir. Fərid də sağ olsun, elə oyla başladı. Vays həmişə vaysı da. Vaysın o pozitivliyi, o təntənəsi həmişə insanın qəlbi. Sizin də bir gözəl vaysınız var bu gecə. Eldar Mansurovdan.
Bu gece ha, var sonra. Gözel var. Sonra. Şey, Özdemir Erdoğan'ın Sezen Aksu'nun okuduğu Gamze, Gamze Gül, Gül Ver. Ben istendirme o sabah mahnı ifa ediyorum okuyarsan. Yo, ben okuyabilirim. Yo, ben İkinci artık, bahar. Ben artık demişim ki hafta arzında okumak güllerimi ayıracağım. Ümumiyyətlə buraya böyle çok yakışı mühendiler gelip okuyanda ben geleyim. Böyle diyelim. Yo, indi bir şey var ki siz aparıcısınız, sənət dostlarınıza yer verirsiniz. Ama Nisa xanım sizin sesinizi eşitmemeyin. Oyun bir dənə dönem, bir dənə balaca bir akapella oxudu da. Darıxmışam sənin üçün. Yani o kadar acıyıq ki biz gözəl ifaların. Fatma indi bilməm, sən onu sezirsən. Ya, bu saat musiqimizde bir çox təsirlər var. İstər qərb musiqsin, istər rus, istər türk. Ama belə ifaçılar o 70'lerin, 60'ların, o 80'lerin ifaçıları. Elədir ki, sırf Azərbaycan musiqisini təmsil edən ifaçılardır. Ona göre adam acıdır belə musiqilerini. Biz istəyirik. Ya, açıqcası. Dünənləri Natıvan xanım, deməli Faiq müəllimi gördüm, o nostalji hisslər məndə baş qaldırdı. İstər-istəməz oxumaq istədim. Yəni fikrim yoxdur oxumağa. Bu günləri bax bizim Göyçək gözəl Fatiməmiz, mənim əzizim, çox dəyər verdiyim Rəşadım. İndi onlar mənə stimul verirlər, amma mən indi o stimuldan neyim çaşıb qalmışam. Sizsə mənim ifaliyim oxu. Yo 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 yo. Qəşəng yolları. Əla olar. Yo yo yo. İkinci baharı oxuyaq da. Yox, keçək biz əsas məsələyə, əsas məsələyə. Burada əsas məsələyəm. Oh, baxıram bu rəsmə, bu şəkilə. Baxıram, deyirəm ay Allahım. O illərin şəkilləri. Məndə hər televizoru yandıranda çox sevdiklərimi ilk öncə diktorlarımızı, xüsusilə Natıvan xanımı görəndə adam elə bilir ki, yəni bir gün görməsək onu ekranda o zamanların fikrincə desəm, adam darıxırdı. Hə, yəqin dəyişiblər, vaxtları dəyişiblər. Bax, bu gözəl xanım bizim çox sevdiyimiz diktor, Natıvan xanım. Biz Natıvan xanımı bugün də, dünən də sevmişik, sevirik və sevəcəyik də. Çox sağ olun, çox sağ olun. Ümumiyyətlə, Azərbaycanın diktor məktəbi çox güclü olur. Hə, çox, çox. Və mən bilirsiniz nə edirəm, Rəşad? Mən təbii ki, artıq özümə söz vermişəm, özümə tənqidi yanaşmayacağım. Başda son olmaq şərtində mənim şey demişsən ki, misalxan, bəs də bu qədər təvəzzükar, bəs də bu qədər tənqidi yanaşır özünüzə. Düzdür, düzdür. Amma ki, bunu da mütləqiyyatdan çıxarmaq lazım deyir ki, əgər mən özümə tənqidi yanaşıramsa, bizim elə gözəl, gözəl, yəni çöhrəsi, siması, vücudən çox gözəl gənclərimiz var ki, Neyini bilər? Deyirəm, məni deyir. Mən də qoy belə. Yox, ərhəm də olur, sən aparıcılıq qabiliyyəti istəyir, əyləncələ proqramlara olsun, istəyir başqa bir tədbirlərdə olsun. Mən görmüşəm, onu şahidiyəm, çünki o sənsən, o sənin dünyandır, belə deyək. Amma elə aparıcı olur ki, yazıb uşaq qalır, bilmir neynəsin. Mən istəyirəm ki, necə biz örnək almışıq, necə bizdən örnək almaq istəyənlər var. Yəni, günün tələbinə uyğun, zamanın gərdişinə uyğun aparıcılıq misiyalarını daşıya bilsinlər. Yəni, elə-belə başdan soğut eləməyik də bu apardığımız verilmə. Bu işə peşəkar yanaşmaq lazımdır, düzmürsün. Bir də bilmirəm, bəlkə düzgün eləmirəm. Var elə insanlar ki, onlar yüzdə bir 50-60% hörmətə layiq olurlar, amma onları dəyərləndirib, dartırsan 100%-ə, onu da mənə qınaq tuturlar hərdən, deyirlər ki, bəsdir. Düz deyirlər. Özü yaxşı apar, bəsdir. Amma hər belə deyimdə o an var, hər bir şey öz yerini alır, öz yolunu alır. Yəni, öz axarını tutur. Öz axarını tutur. Yaxşı, pis, illər, aylar keçir. Yəni, insanlar da, xalqımız da gözü tərəzidir. Bəli. Hər kəs bilir ki, kim yaxşıdır, kim pisdir. Doğrudan da o zövqlü tamaşaçı, Natıvan xanım, ziyalı tamaşaçı doğrudan da tükü-tükdən seçir. Mən buna bütün səmiyyətlə deyirəm. Çünki doğrudan da xalqı allatmaq olmur. Bir dəfə olar, iki dəfə olar nəsə, amma xalqın gözündə yüksəlmək, ucalmaq bu böyük şərəf. Sən deyir, mən demək istəmirəm. Sən deyir, niyə deyir, özü həm bir şey belə baxırsan, eləyirsən? Deyirəm ki, mən tamaşaçım üçün baxıram. Onlar məni ruhlandırır. Onlar məni ruhlandırır. Onlar olmazsa, onların valla sevgisi, onların yazdığı mənim məktubları, zəngləri, inanırsınız. Məni ruhlandırır. Mən səhər duran kimi. Bir dən qoruq almar gəlsin. Səhər duran kimi, Natıma xanım, nədir, nə işidir, onu eşidərik inşallah. Reklamlar.
ikinci bahar yaşıyorum. Gel benim yârim, oluver şimdi. Seni gör gibi öpe koklaya, gözümde dilimde sakınır sakla. Bugün ki aklımla severim şimdi. İkinci bahar yaşıyorum. Gel benim yârim, oluver şimdi. Koklayan gözümden gönlümden sakını sakla. Bugünkü aklımla severim şimdi. Elimden sakınıp sakla. Bugünkü kalbimle severim şimdi. Əzizlərim, heç bir şey demək istəmirəm. Artıq Rəşad orada öz gözəl kanunu ilə əyləşib və söz demək istəyir. Nisa xanım, mən bugün məhsniyə kanunu gətirdim. Əziz musiqiçilərim, əziz ATV tamaşaçıları, hörmətli tamaşaçılarımız. Rəhmətli Firuz dayım vardı mənim, o da gözəl musiqiçidir. Bir dəfə Natıfan xanım, toyda bir gözəl mahnı oxudu belə balaca. Mən də bu mahnıya vuruldum, dedim, nə gözəl mahnıdır, dedi. Türk musiqisinin paşası sayılır, Zəki Mürən bəyəfəndinin repertuarındandır. Gəldim, necə olduysa bir üstündən 3-4 gün keçdi, gördüm, diktor elan edir. Esmira Zeynallı idi deyəsən. Dedi ki, konsertimizə başlayırıq. Yox, Türk musiqçilərinin konsertində başlayırıq, müğənnilərinin. Oxuyur Zəki Mürən, Nəsrin Sipahi. O konsertdə bu mahnı səsləndi. İndi istəyirəm, o radyoda ilk dəfə eşitmişəm, bu mahnını oxuyayım. Bu radyoda ilk eşitdiyim Türk mahnısı. Sözləri də çox gözəldir, deyir. Dünya ateş rənginə boyandı ateşimdən, sular söndürəmədi, su yandı ateşimdən. Gözəl, gözəl musiqi. Rəşad, xarş edək. Fatimə, zəhmətini çək. Bir rüzgar esti felek, mecalim kesti felek. Bir rüzgar esti felek, mecalim kesti felek. Nereye çadır kursam, ipimi kesti felek. Nereye çadır kursam, ipimi kesti felek. Baharım güze döndü, ateşim köze döndü.
Bülbülün derdi bir ise benimki yüze döndü. Benimki yüze döndü. Dünya ateş rengine boyandı ateşimden. Dünya ateş rengine boyandı ateşimden. Sular söndüremedi, su yandı ateşinden. Sular söndüremedi, su yandı ateşimden. Baharım küze döndü, ateşim köze döndü. Bülbülün derdi bir ise benimki yüze döndü. Baharım güze döndü, ateşim köze döndü. Bülbülün derdi bir ise benimki yüze döndü. Benimki yüze döndü. Benimki yüze döndü. Ey Allah. İlk defa bu radyoda bunu işittim. Çok sağ ol. Çok sağ ol. Ve ilk defa işittin, yadına da kaldı, hafızanda kaldı. Ve bu ha, ama sen... dayım, halam sana dedik mənə, Şefkat xanım öğretti mənə, Firuz dayım bunu öğretti mənə. Yadımdadır bu mahnını oxumuşlar. Özde rəhmətli Hüseyin Ağadiyev de oradaydı. Bir məclis idi, bir ailə məclis idi. Hamımız bir yere yığışmışdıq. Ve necə deyirəm, bu ürəyi gözləyirsən, istəyirsən. Səhər, mən üstündən 2-3 gün keçdi, radyoda səhərlər konsertlər verirdilər. Bu hə, bu konsertdə o günə denk gəldi, təsadüf elədi. Çox çox ona görə bir söz vaxtına çəkər, yəni ki o doğrudan hə, onu görə mən hazırladım. Bu gün yaxşı elədin. Hə. İfa nə bilim, mən bu mənim dünyamdan ayrıldım, getdim. O kanunla ifa edirəm. Sizin mahnun dünyanızda, sizin sənət dünyanızda, sizin ömür gün yolunuzda. Siz bilirəm ki şeiriyyatı, musiqini sonra mənəviyyatı necə dəyərləndirən insansız. Ona görə məxsusi seçdim. Həm Natıvan xan bugünə, həm Nisə xanımın bugünkü belə deyək, gecəsinə, bugünkü çox gününə. Çox uyğun, çox münasib. Rəşad, bilsən mənim ürəyimdə bayaqdan nə qalıb? Natıvan xan belə bizi başımıza alladır, qulaq asır musiqilərə, rəqsə, söhbətlərə. Güya ki, mənim yadımdan çıxıb, yaddan çıxmayıb. O dedilər ona ki, sən qal, başqaları getsin. Kim dedi ona və o adam sonra kim oldu demədi. Natıvan xan kinoda deyir, sən nə üçün gülürdün? Sən orada nə üçün sən gülürdün? Nə üçün gülürdün? Axı sən nə üçün gülürdün? Əhmədin nişanlısı deyir. Sədrimizdir. Sədir dedi, ama onu kim çatdırdı? Ben sonra o kim oldu? Yaxşı dedi, o ne mənası? Hiç dağılma. Natıvan xanım sirri kalmağı xoş deyir. Yoktu, yoktu da. Yoktu, yoktu da. Natıvan xanım ümumiyyətlə sirri kalmağı xoş deyir. O sir kimi saxlayır onu. Bəli. Nisa xanım. Mən bilirəm, o bizim xanımların bir özel sirrləri var. Sən o vaxt deyirdin deyir mənə Nisa xanım. Her adamın, her xanımın sirri yoktu. Yox, bilirsiniz necə? Sənət adamlarının bir dənə sir var, bir dənə sir var. Rəşad, bilirsən mən uşaq vaxtı öz adımı bəyənmirdim. Natıvan xanım da öz adımı bəyənmirdi. Niyə? Mən də bəyənməmişdim. Mən də uşaqlıqdan bəyənmirdim. Yox, əvvəlcə o laf uşaqlıqda olub. Sonra mən bildim ki, mənim adımın tarixi çox maraqlıdır. Mən anadan olan dəqiqə, özdə bayınçada olmamışam evdə. Hə, bizim ailəmizin dostu Şükrə xanım Mirzəyeva, onda namizəd idi, fəlsəfə elmləri namizədə. Sonra doktor oldu. Zəng vurub ki, əsker müəllim, sizi kimlə mən təbrik edə biləm, deyib. Qızı nə, göz aydınlı, deyib. Onda xahiş edirəm, onun adını mən qoyum. Aha.
Mənim adım bax belə qoyulub. Hə, demək istəyirəm o Xurşud Banu Natəvan kimi. Hə, Azərbaycanın sevən qızı olsun. Ağıllı, xeyirxah, belə də çox sözlər belə. Adına layiq olsun, bir sözlə. Sonra belə olub ki, atamın 5 oğlu olub. Kız olmayıb. Deyib, kaş mən 5 qızım olaydı. Bir oğlum olaydı. Bir qızı da evladı. Mən bir qızam. Yəni ki, mən qız mənə ləzzət verdi. Nəyi? 5 qardaşın bir bacısısınız. Bir bacısı. Adlar ümumiyyətlə doğrudan da bizim qədim türk ellərində də var. O adı əgər insan doğrultursa, o böyük xoşbəxtlikdir. Sözümü kəsirəm. Buyurun. Bu Natəvan adı məndən qabaq doğrudan mən heç kimdə eşitmirdim. Hələ necə olsa məktəbdə... Bir dənə xan qızı Natəvan, bir də siz. Yox. Amma sonra nə qədər Natəvan adları qoyuldu? Televizordakı mən elan verildi Natəvan, Natəvan. Başladılar Natəvan. Necə indi Fatimələr çox. Hə, hə. Yeri gəlmiş, ya qoy mən dediyində, Rəşadlar da 70-lərin ortalarından yarandı. Nəyə görə? Demirəm, amma mənə görə. Aynı saxa, Allah sizdən razı olsun. Allah razı olsun məndən, sizdən də. Mənim adım o Yavər dayımdan bağlıdır. Çünki o Rəşad Nuri Güntəkin əsərini çox sevib, o çalıq şey. O zamanlar o fırtınası olubdu Azərbaycanda, o dövrlər olub. Ondan, əzizim, danışmaq üçün budur. Bu da oxumaq istəyir də, bu da keçib oxumağa. Aa, doğrudan da, oxuyursan sən. Səxan, mən sizin yalnız o barədə başa danışa bilməm. Niyə danışa bilməsən? Götürmüsən mikrofonu, onda danış. Hərdən oxuyuram, yəni o xinalarda olur, belə yox. Amma çox düzgün qızdır, o deyir, hərdən oxuyuram. Hər insan öz ixtisası, təbii ki. Amma bizim Fatimənin rəqsini görmək... Fatimənin xına gecələri də gözəl olur, xınalara aparır. Şimdi bu yıxına yoxdur da. İnşallah. Tam əla dedi, indi bu yıxına, buyurun da, keç. Rəqsimizi deyək. Buyurun. Mənim əzizim, rəqqası Fatiməmiz, bizim gözəlimiz, mənim dünyamda o gözəl rəqsi ilə bizi bayramımızı təbrik edəcək.
Fatıma, devam edeyim. Devam edeyim. Karanfil deste gider. Nah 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 nay nay. Kaputu dosta gider. Nah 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 nay nay. Benim kalbimde sensin. Nah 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 nay nay. Senin gönlünde kimler? Nah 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 nay nay. Nay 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 nay. Karantellerim alır. Gün olur devran gelir. Ben de severim yar. Nay nay. Nay nay. Nay nay. Nay nay. Nay nay. Sen size. Yo, ben artık bir karara gelmeliyim ki ben de bir bacı okumağı öğrendim, bir bacı rəqsi öğrenmeliyim ki herden bir Fatıma Hanım bizim gelişte olanda onunla beraber rəqs edeyim. Bakıram ayaklarına, ellerine. Ben ayağımı atana kadar Fatıma. İsa Hanım 77. yıl qəşəngdir. Orada oynamışsınız. Şimdi ben biraz təvazökarlıq göstereceğim de olmaz. 87. yıl, senler barışmasa, orada da oynarsın. Bari, bari, bari. Klifle, hə. Mən özü kronoloji gəlir ama. O illeri deməyin, ne demək istəyir? 77, 60. Yo, ama Natıba xanım, onun... Yo, o demir ki, o demir ki, boydasınız. O boy, o demir ki, illər. Onun gözəl yaxdaşı var. Elbette ki, sağ olsun. Yani... Yo, mən doğrudan Natıba xanım, bayağı bir kəlmə işlettim. Yaxşılar doğrudan da insanın yadında qalır. O... Bizim o sənət yolumuz, gözəl sənətkarlar, gözəl mahallar, gözəl ifa. Vallahi o illərdə də olub da, lazımsızlar olub açığı, lazım olmayan sənətdə olanlar olub. Görsünüz onu yadda qalmayıb və bugünkü tariximizə də gəlib çıxmayıb, günümüzdə də. Bax, dirən mən radyoda çünki şey deyirdim, mənə bu bayram nasibət ilə. Mənə dedilər, hansı mahnını eşitmək istərdim? Dedim, Rəşid Bey. Tamam, tələsin insanlar. Ha, gözəl. Bəli, bəli. Ay Allah, mən o mahnını eşidəndə inanırsınız, bilmirdim neyini böyle. Rəşid Bey, bu da onun ifasında o mahnı. Səs salı. Yani demək istəyirəm ki, keçmişin doğrudan biz düz deyim, doğrudan, bizdə yaxşı müğənnilərimiz var. Amma... Yerləri görsənən sənətkarlarımız çoxdur təbii ki. Baxıram mən Nisa xanımın, Nisa xanım bir... Açığı deyək də, bir 4-10 illikdir ki, artıq səhnədəsiniz. Ha, ondan da çox. Artıq amma elə bir ki, bax, dünlə çıxıb səhnədə. O uşaqlığı ilə, o gözəlliyi ilə, o tərəvəti ilə. Mən nə deyirəm ki, o dünya bəli. Var, ha. İnsanın gerə yaxşı yox. Onun daxili gözəl olsun ki, daxili gözəl olsa heç vaxt üzdən də yaşlı görünməyəcək o insan. Həm də ruh təmiz olmalıdır, bəli. Ruh saf olmalıdır. Sizin ruhunuz o qədər gözəldir. Natıba xanım, Nisa xanım bir dəfə məclislərin birində, verilişlərin birində bir gözəl söz dedi. Bu qədər əməliyyatlar olurlar, əməliyyat keçirdilər, hamısı bir-birinə oxşayır, standartlaşma gedir, insanlarda bir bənzərlik olur. Amma nə qədər əməliyyat olsa da bu ruhu əməliyyat eləmək olmaz. Mən bir siz nədən götürüm, bir söz deyim. Bir şey yoxdur. Bax, dəfələrlə, Rəşad çox özür istəyirəm. Dəfələrlə olub ki, biz hansısa tədbirə gəlmişik və həmən tədbirdə cavan pakaleniya müğənnilər də olub. Və gənc nəslimiz və əlbəttə ki, karifey sənətkarlarımız da olub, onların belə deyim də, sıralarında. Amma Nisa xanımı görmüşəm orada və mən gələndə sırf mənə qarşı yox, ümumiyyətcə bu xanımın, yəni baxmır, yaşda balacadır, hər kəsə qiymətləndirir. Amma cəvanlara baxırsa, elələri var ki, bayaq siz də bir-iki dənə söz vurguladınız, doğrudan da onlar... Bir-iki dənə mahnı oxuyurlar, elə bilər ki, bunlar da artıq sənətkarlar da. Bir müğənni ki, Qara Qarayev kimdir bilmir. Bilmir, ay sağ ol. Tanımır onu, heç bilmir, onu nə deyəsən. Mənəviyyatı zəif insanlardır. Mən Nisa xanımın Yaşıl Teatrda konsertini seyrələmişəm. Yox, Nisa xanım. Reklamlara baxsınlar, sonra mənə baxarsın. Yaxşı. Biz sizə onlar da reklamlar. Reklamlar gəlir mənim əzizlərim. Thank you.
bizim dostlar orada müşahidə elədiyi mahnı burada Rəşad oxuyur mənim üçün belə qəşəng-qəşəng. Mənim üçün ha, yenə başladım mən. Ay insan nə qədər mən danışar. İnsan nə qədər mən danışar. Mən gizlətməyəcəm. Bayaq burada kövrəldim. Dedim ki, mən ona görə kövrəlmirəm ki, kimsə məni incidəndə, kimsə məni nəsə belə bostanma daş atanda, o onda mən oluram belə vəbi əşi, belə pələng şir. Amma kimsə mənim dəyərimdən bir bağlıca böyle ipucu atanda ay kövrəlirəm. Ona görə deyirəm ki, məni burada tərifləməyin, məndən danışmayın, məni yaddan çıxardın. Ümumiyyətlə, bu tərif deyil, Nisaxan, doğruları demək. Bir siz deyin, Nisaxan, doğruları ümumiyyətlə söhbət sizdən getməyin. Bizim sənətdə, bu televiziya məkanında, bu televiziyanın əsas qayəsi də odur ki, tamaşaçıları doğru düzgün bir istiqamətə yönəltmək. Bu sənətimiz haqqında, Azərbaycanın qədim tarixi haqqında, hal-hazır ki, müasir çağdaş Azərbaycanın uğurlarını elə gözəl şəkildə təbliğ, tədris eləmək lazım ki, elə televiziya vasitəsilə də, çünki televiziyada elə əsas qayəsi maariflənmədir. Mütləq, sözünüzə qüvvət, mütləq. Onu bilin ha. Yəni biz doğruları deyirik, yoxsa biz sizi tərifləndirik ki, biz deyirik ki, sizin belə solo konsertləriniz olub, siz belə, biz sizi tərifləndirik, biz olanları deyirik. Bizim cihanlarımız ümumiyyətlə bir nəfə çox film çəksin haqqızda necə gözəl olar. Baxın, diqqətlə qulaq asın. Bu mənim dünyamda, həqiqətən də mənim dünyam oldu. İndi bundan sonra işimiz var da, gələn gedən məndən danışacaq. Mən nə edeyim? Neçin, filmdə, bəlkə deyirəm mən... Filmdə bir tango oxumusunuz, o orijinal bir şey, çox orijinal bir şey. Ayşəm, canım. Ən bir fanatınız burada oturub. Nə gözəlsin. Daha nələr var buralarda, yaxşı-yaxşı axtar tap, yaxşı-yaxşı axtar tap gidən. Mən, deməli, Lalə xanımla da, Toğruldan da, ondan sonra Rüstəmdən də, bütün bizim yaradıcı heyətdən xahiş edəcəm ki, bəlkə biz gələn həftədən mənim dünyamın formatını dəyişək. Gələn qonaqlar yalnız mənimlə danışsınlar. Və hazırlayaq sujetləri, anonsları. 72-ci ildən ta bu yana qədər nələr oldu, nələr getdi, kimlər gəldi, kimlər getdi. Amma zarafat dünyanın söhbət əsnasında qeyd edirik. Nəinki sizdən, ümumiyyətlə, bizim mədəniyyətimizin gözəl səhifələrini mütləq. Sizdə də yaxşıdır o tarixə nəzər. Mən özüm də dövlət televiziyasında apardığım proqramda dəyilədir. O bir sən gözəl sözdür. Keçmişidir nəzər salmayan. Bəli, gələcəyi bilməz. Yox, körpü sala bilməz. Bəli. O gələcəyi tanımayacaq, niyə ki? Heç şürə. Bizim cavanlarımız heç nə bilmir. Yox, amma savadlılar da var, bilənləri də var. Gedirəm ora. Marifəmmə yoxdur. Söhbət eləsinlər, mən gedirəm ora yavaş-yavaş. Siz söhbət eləyin. Marifəmmə də olmalı. Yox, elə kanallar var ki, elə verilişlər var. Mütləq bunları yerinə yetirir, amma tamaşaçı öz istəyini götürür. Valla, götürür tamaşaçı. Nisa xanım, yenə getdim. Yox, mən gördüm orada çox... Gördüm orada çox gözəl-gözəl söhbətlər gedir. Dedim, qoy mən yavaş-yavaş çəkilim, orada otursam mən axara qədər. Siz bu söhbətlərin ələ önündəsiniz. Yalnız söhbət məndən olacaq. Mənim əzizlərim, çox sən bilirəm, bugünkü gün verişimizin zamanı necə gəldi bu dəqiqələrə çatdı, mən bilmədim. Bəlkə bunun sirri ondadır ki, Azərbaycan tarixində, ümumiyyətlə, Qafqazda ilk dəfə, yəni 89 il bundan əvvəl yaranan radio və 59 il bundan əvvəl yaranan radio və televiziya günündə bilmirəm hansı möcüzələr baş vermişdi, bilmirəm. Amma o möcüzənin bir anı da gəldi, bu məqamda dayandı. O an nə deməkdir? O an o deməkdir ki, necə ki televiziya yaranan gündən bütün qarifəy sənətkarlarımızdan, dahilərimizdən, televiziya mütəxəssislərdən eşitdiyim kimi ki, o günlər elə bir çağlar idi, o zamanlar elə bir çağlar idi ki, hamımız belə bir yerdə, bir nəfər hamı üçün, hamı bir nəfər üçün çalışan bir zamanlar idi. Bu anda o məqamı mən hiss elədim. Amma çox təəssüf edirəm ki, doğrudan, çox təəssüf edirəm ki, vaxtımız sona yetmək üzərədir. Amma sona yetmək üzərədir, bitmədi. Çünki bizim dəqiqələrimiz var, saatlarımız var, sabahki günümüz var. İnşallah, o dəqiqələrdə, o saatlarda, o sabahlarda Allah təala bizə gözəl yaşamağı nəsib eləsin. Mənim təşəkkürlərim var, əlbəttə ki. Of. Təşəkkür edirəm. Bu giyinmə görə, bu giyinmə görə Türkan mağazasına, məxsusilə Emin bəyə. Çox sağ olun. Xanımlarımıza məsləhətdir. Kompliment aldım bayaq Rəşaddan da. Gedin oradan giyimlər alın. Və əlbəttə ki, Stars İnstrumental Ansambla Təşəkkürlər, sağ olun. Çox sağ olun. Fərid Kərimli. Mənim əzizlərim, hər şeyə görə çox sağ olun, mən sizi öpürəm, qucaqlayıram. Çox gözəl müşahidələr vardı burada, çox gözəl dəstəklər vardı, musiqi dəstəkləri var idi. Və əziz, dəyərli qonaqlarımız,
Siz bizim ustadlarımızsınız. Yaşınızın, yaşlarımızın fərqinə rağmen. Yaşad onsuz da deyəcək ki, yaşın da fərqi var ki. Sevgi sevgidir, məhəbbət məhəbbətdir, sənət sənətdir, dostluq dostluqdur. Sözün doğrudan da əsil mənasında dostluqda, sənətdə, məslekdə yaş təcrübəyə görə ayarlanmalıdır. Ay, sağ olun. Təcrübəyə görə. Öpürəm hamımızı. Rəşad, mən səni xahiş edirəm, rica edirəm o tərəfə. Dəvət eləsəm necə olar? Məmnuniyyət. Mən də bu arada, mənim əzizlərim, mənim dünyamdan ayrılmayın. Hər iki mənada mənim dünyamın çox dərin mənaları var. Çox gözəl qonaqları var. Çox-çox sevdiklərim var. O sevdiklərimdən, o qonaqlarımdan hər zaman sizi görüşdürmək ümidi ilə sizə hələlik deyirəm. Rəşad, xahiş edirəm. Sonda Azərbaycan mahnısı, Nisə xanım, bayramdır, bayramımız mübarək olsun. Bəli, bayraq günü yaxınlaşır, gözəl günlərimiz yaxınlaşır. Mahnımız elə Azərbaycan bayrağınadır. Hansı ki, Cəfər Cabbarlı vəsf eləmişdi bu şeiri. Ondan ilham alaraq bir Azərbaycan bayrağına həsr olmuş bizim mahnımız var. İcazənizlə oyunla bitirək. Mən xahiş edirəm, çox sevindim ki, məxsusilə sən bugünkü mənim dünyamda Azərbaycan bayrağı ilə bağlı mahnı oxuyursan. Çox təşəkkürlər. Çox-çox xoş gəldi, səfalar gətirdiniz. Çox sağ olun.
ucalsın adın. Bundan fəxrətsin evladın, ana vətənim mənim, mənim Azərbaycanım. Qoy dalğalansın bayrağın, hər eldə, hər obada ucalsın adın. Bundan fəxrətsin ilhamın, mənim Azərbaycanım, mənim Azərbaycanım, mənim Azərbaycanım. Azərbaycan.